Zaqatala da yanğın baş verir. Hadisə rayonun Göyəm kəndində kənd sakini Solmaz Bəşirovaya məxsus ümumi sahəsi 80 kvadrat metr olan kürsülü, 4 otaqdan ibarət fərdi yaşayış evində meydana gəlib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində evin yanar konstruksiyaları və ev əşyaları yanaraq yaraşsala düşüb. Hadisə zamanı xoşbəxtlikdən xəsarət alan olmub fəqllə bağlı araşdırma aparılır. Axşam 1-in yarısında başladı, 1-in yarısında. Mən özüm də nə qədər cəhd etdim ki, söndürüm, yəni söndürə bilmədim. Balaca bir yanğın idi. Köhnə naqildən amələ gəldi. Balaca yanğın oldu, mən onun qarşısını ala bilmədim. Yəni, bütün əşyalar yanıb. Yəni nə təxalluşum gözlənilər.